Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə. Ürəyinizdə ata günəş olsun, əziz dostlar. Biraz öncə mən mikroskop mediada bir video gördüm və Azad mediada isə bunu görməməzliyə vurur və bu videonu belə deyək də qeyri-peşəkar cəzasına videonu şantaj məqsədi ilə paylaşıblar. Və çox qəribədir ki, bu gün Azərbaycanda etnizmin əsas prinsipləri bu aksiyalarla tapdalanır. Məsələ burasındadır ki, bu insanlar SSRİ dövründə hüquqsuz bir cəmiyyətdə, hüquqsuz bir kommunist rejimdə yaşayıblar və onlar illərdir Azərbaycan xalqına və bütün müxalifət partiyaları demək olar ki, SSRİ dövründə yetişmiş bir bolşevizmin və kommunizmin ideologiyası altında aksiyalar keçirirlər və bu aksiyaların bircə məqsədi var. Rusiyanın Azərbaycana müdaxiləsini hüquqiləşdirmə və legitimləşdirməkdir. Və yəni Gürcüstanda olan baş verən hadisələr, Ukraynada baş verən hadisələrin, Belarusda baş verən hadisələri təkrarlatmaqdır. Və çox təəssüflər olsun ki, Azərbaycan Respublikasının konstitusiyasına bu insanlar məhəl qoymurlar. Hətta Təhsil Nazirliyində çalışan bir müəllimin hər hansı bir təhsil nazirliyi nümayəndəsi, təhsil nazirliyinin qarşısında etiraz eləməsi biabırçılıqdır. Ona görə ki, hər hansı bir aksiyanın keçirilməsi üçün mütləq şəkildə Bakı Şəhər İcra Hakimiyyətinə və aidiyyatı Nərmanov Rayon İcra Hakimiyyətinə müraciət olunmalıdır. Bu, Konstitusiyanın əsas müddəalarının əsas tələblərindən biridir. Yaxşı, sual verirəm ki, siz əgər aksiyanı keçirməyə utanırsınızsa və icazə verilməyəcəyinə əminsinizsə, niyə keçirirsiniz o zaman? Niyə narazılığınızı rəsmi elektron şəkildə kabmin.gov.az saytına göndərmirsiniz? Və yaxud da prezident.az saytının ünvanına deyirsiniz ki, biz prezidentə sədaqətli insanlar. Budurmu sizin prezidentə sədaqətiniz? Qanunları pozmaqdırmı prezidentə sədaqətiniz? Bu nə xəstəlikdir? Bu nə xasiyyətdir? Prezidentə yaltaqlanırsınız və sonra keçirirsiniz, aksiya keçirirsiniz. Bu nə ikiyüzlükdür? Bu nə riyakarlıqdır? Mən birinci dəfədir belə bir şeylə qarşılaşıram. Əvvəllər insanlar məcburi şəkildə yaltaqlanıb vəzifəyə gəlirdilər. İndi bu xüsusiyyət, bu meyar artıq aradan qaldırılır və buna dəstək vermək əvəzinə siz başlayırsınız yaltaqlanmağa və prezidentin adından istifadə edirsiniz. Sizə kim bu səlahiyyəti verib? Sizə kim bu ixtiyarı verib ki, siz prezidentin adından danışırsınız? Yəni bu qədərmi siz dövlətimizə, millətimizə düşmənsiniz, xalqımıza düşmənsiniz? Nə tutmuşsunuz o Novruzəli bir poçt qutusuna məktub göndərməyənlər kimi, o məşhur Əbdürrəhim və Haqverdiyevin məşhur bir səhnəsi var. Dəftərxanaya gəlir, deyir ki, mən Həsən Ağanın qohumuyam. Deyir, sən Allah Həsən Ağanın qohumusan. Deyir, Həzrət Abbas haqqı yazan, deyir, gəlməyin boynuma. Neyiniyim Həzrət Abbasın qohumusan? Gözlə, növbəvi gələr, gözləyərsən. Biz Azərbaycanda hüquq dövləti illərdir arzulayırdıq. İllərdir Azərbaycanda demokratik, etatist bir dövlət görmək istəyirdik. İndi nə düşmüşsünüz yaltaqlancasına, gedirsiniz aksiya keçirirsiniz. Bu nə xasiyyətdir, bu nə xüsusiyyətdir, bu nə riyakarlıqdır. 91-ci ildə ömür boyu kommunizmə xidmət edən adamlar, partiya biletini daşıyan, oktyabrat, nə bilim, komsomolçu olan insanlar çıxdılar riyakarcasına. Dedilər ki, SSRİ bizim hüquqlarımızı tapdalayır, Topxana meşəsində ağaclarımız kəsilir, Qarabağımız işğal olunur və başladılar aksiya keçirməyə. Amma siz ömür boyu kommunizmə xidmət eləmişsiniz. 37-ci ildə güllələnəndə səsinizi çıxarmamışsınız. İndi nə düşmüşsünüz, nə atlanıb düşürsünüz, başlamışsınız. Biz haqqımızı tələb edirik. Nə haqqınızı tələb edirsiniz? Sizin haqqınızı tələb etmək haqqınız yoxdur. Azərbaycan gəncini siz illərdir, 30 ilə yaxındır Azərbaycan gəncinin səsini danışmağa qoymursunuz. Ya onları yaltaq edirsiniz, ya qara gülükçü edirsiniz. Sizin haqqınız yoxdur danışmağa. Siz utanmazcasına çıxıb aksiyaya, Təhsil Nazirinin qarşısına aksiya keçirirsiniz. Siz o müəllimlik peşəsini gözdən salırsınız. Müəllimliyi də siz siyasətə alət edirsiniz. Mən o topa bültenləri atanları demirəm. Onların vicdanı, ləyaqəti olsa onlar eləməz. Kim məcbur eləyər sənə onu eləməyə? Heç kim məcbur eləyə bilməz. Öz xoşunuzla eləyirsiniz.
O vaxt Ayaz Mütəllibov referendumla bağlı, SSR-nin saxlanması ilə bağlı qərar verilmişdi dekabr ayında. Seçkiləri Ulu Öndərimiz Heydər Əliyev çıxışında deyir, ANES TV-də yəqin xatırlayırsınız. Seçkiləri saxtalaşdırırlar. İndi mən sizə həmin videonu göstərəcəm. Heydər Əliyev həmin dövrdə ANES TV-də müsahibəsində bunu açıq deyir. Nə düşmüsünüz yuxarıların gözünə girmək üçün bunu eləyirsiniz? Ayıb olsun sizə. Azərbaycanın yüksək intellektə sahib ölkənin prezidenti var, vitse prezidenti var. Siz onun adından istifadə edirsiniz. Sizə kim səlahiyyət verib, kim ixtiyar verib ki, onun adından istifadə edirsiniz? Ömür boyu yaltaqcasına elə hesab edirsiniz ki, həmişə qalacaqsınız orada. Artıq bitdi o dövr. Azərbaycanın gənclərini heç bir yerdə səsini kəsə bilməzsiniz. Bəs niyə görə asan xidmət, abad xidmət, səlis xidmətlər yaradır? Çünki bürokratiyanın Azərbaycanda o məmur özbaşınalığına bağlı qarşısını almaq üçün. Bir kəlmə bunlarda danışırsınızmı? Niyə Azərbaycan gəncini siz burada səsini kəsirsiniz, danışmağa qoymursunuz? Hansı efirə açırsan, bunlar SSR-i tör tökündülərə çıxırlar Türkiyə səfirliyi qarşısında. Güya bunlar millətçidirlər, güya bunlar vətənpərvərdirlər, çıxırlar xalq hərəkatı yaradırlar. Bu nə riyakarlıqdır, bu nə ikiyüzlükdür? Siz demirdiniz, kommunizm, sovetin vaxtında hər şey yaxşı yaşayırdı, sosial bərabərlik var idi. Başınıza dəysin sosial bərabərlik, başınıza dəysin kommunizm. İndi də çıxıb aclıq aksiyası keçirir. Həli kərini çıxır efirə, cəmaata meydan oxuyur, dövlətə meydan oxuyur. Sən kimsən, Sən dövlət müşavir, sən dövlət katib olmuşsan da. Aşağı-yuxarı dövlət katib olmuşsan, aşağı-yuxarı millət vəkil olmuşsan. Kimsən, sən? Kimsən sənə söz demək olmaz? Kim səlahiyyət verib sizə bunu? Kim sizə səlahiyyət verib ki, prezidentə yaltaqlanmaqla nəyisə nail olmaq olar, haqqınızı təmin olmaq? Xeyr! Birinci növbədə bu konstitusiyana hörmət eləyin. Heç olmazsa konstitusiyaya əməl eləyin. Konstitusiyanın 49-cu maddəsini sizə oxuyum. O kütbeyin, o Novruzəli məktub göndərməyən adamlar var. Məktubu göndərə bilməyənlərə qoyunlar Novruzəlinin, o Danabaş kəndinin o insanları var. Mən onları bir dənə başa salacağım. Bu SSR-i tör töküntülərinə başa salacağım. Hər kəsin başqaları ilə birlikdə sərbəst toplaşma azadlığı var. Birinci müddəasında qeyd olunur. İkinci müddəasında nə deyir? Hər kəsin başqaları ilə birlikdə müvafiq dövlət orqanları, yəni sizin təhsil nazirliyinə müraciətiniz olmalıdır. Siz hətta aksiyanızı belə dövlət qurumundan icazə almalısınız, razılıq almalısınız. Bax, ondan sonra polis əməkdaşları sizin heç bir məhdudiyyət qoya bilməz. Əgər icazə verilmirsə, deməli sizin aksiyanız qanunsuzdur. Niyə qanunsuzdur? Ona görə ki, Azərbaycanda hər hansı bir xaos, hər hansı bir anarxiya, hər hansı bir konstitusiyanın olmaması ilə bağlı. Baxın, 92-ci il, 93-cü illərdə Azərbaycanın konstitusiyası yox idi. Bax, ona görə ölkənin xalq tərəfindən seçilmiş prezidenti Əbülfəz Yeliçi bəy cənablarını 4 iyunda devirdilər. Bütün qurumlar onun əleyhinə işlədi. Bugün elə bir mənzərə yoxdur. Sosial Müdafiə Nazirliyi, Təhsil Nazirliyi var. Siz deyirsiniz ki, Təhsil Nazirliyinə müraciət eləmək olmur. Yaxşı, Baş Nazirliyi var, Nazirlər Kabineti var. Onun rəsmi saytı var. Yaxşı, deyirsiniz ki, oranın qəbuluna düşə bilmirik. Onun rəsmi saytı var. Rəsmi saytına bunlar Novruzəlidirlər. Məktub göndərə bilmirlər. Bu o ayrı problemdir. Bu cəmiyyətin yüzillər boyu yaranan bir problemidir. Bu ayrı mövzudur. Buna toxunacağam. Mən ona görə deyirəm ki, əziz insanlar, əziz vətəndaşlar, yaltaqlanmaqla heç nə nail olmaq olmaz. Yaltaqlanmaqla çıxıb deyirsiniz ki, Ramiz Mehdiyev belə iş görüb, Ramiz Mehdiyev belə iş görüb, Siyavuş Novruzov belə iş görüb, o belə iş görüb. Siz onun 40 ilini, siz onun qədər 40 il bir ölkənin idarəçilik sistemində olun, 40 il, ən azından 40 il. Mən onu müdafiə eləmək üçün demirəm. 40 il onun kimi bir intellektual səviyyənizi qaldırın, ondan sonra onu tənqid eləməyə başlayın. Ay Fəzail Ağamalı, ay digərləri. Bəli, sizin meydan hərəkatında rolunuz olub. Bəli, Əbülfəz Elçi və hakimiyyət dövründə nazir postunu tutmuşsunuz. Bəli, 93-cü ildən bugünə qədər Azərbaycan parlamentində yüksək səviyyədə Azərbaycan xalqının, Azərbaycan dövlətinin mənafeyini müdafiə eləmişsiniz. Dövlətçilik maraqlarını müdafiə eləmişsiniz. Anti-Azərbaycan qüvvələrini ifşa eləmişsiniz. Bəli, bu rolunuzu danmırıq və hətta sizin dairənizdə Kamil Müsəvi çox böyük mədəniyyətsizlik göstərdi. Qarabağ qazisinin yaraşmayan bir hərəkət göstərdi. Bəli, bundan razıyıq. Amma siz çıxıb Ramiz Mehdiyev haqqında danışırsınız.
Deyir Şiramiz Mehdiyev bizim fəaliyyətimizə məhdudiyyət qoyub. Yaxşı, niyə deyə bilmirsiniz Vladimir Putin cənablarından təlimatlar alırdı? Vladimir Putin bu işlərə